Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin ala nebiyyina Muhammed ve ala alihi ve sahbi ecma'in. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı Peygamberimiz sallallahu aleyhi ve sellem onun ehli beyti ashabından üzerine olsun. Uca Allah'ta ilm meclisimizi hayırlı bereketli eylesin. Uca Allah'ta ilm almada bizler müvaffak eylesin. Uca Allah'ta dünyasını değişen valideynlerimizin mekanını cennet eylesin. Biz əvvəlki mövzumuz, yəni qəlbi əməllərə toxunmuşduq. Qəlbi əməllər həqiqətən çox önəmlidir. Qorxu, ümid mövzusundan sonra qorxu mövzusuna toxunmuşduq. Yəni Allahdan qorxmaq və onun ümumiyyətlə Allahdan qorxmaq nə deməkdir və insana verdiyi faydalar. İnsana həyatında tərk etdiyi təsirləri. Bugün o mövzunu davam elətdirəcək. Yəni Allah qorxusu həqiqətən insanı günahlardan çəkindirir, pis əməllərdən uzaqlaşdırır. Ət-təmkini fil ard, yəni yer üzərində kim müvəffəq olmaq istəyirsə, yəni bir işdə sabit olmaq istəyirsə, əlbəttə ki, Allah qorxusu çox mühimdir. Və xüsusilə də düşmənlərə qarşı qalib gəlmək istəyirsə. Baxın, altı buyurur Quran-ı Kerim, وَقَالَ الَّذ۪ينَ كَفَرُوا لِرُسُلِهِمْ Kafir olanlar elçilərə belə dedilər, yəni peyğəmbərləri qəbul etməyən o kafirlər. لَنُخْرِجَنَّكُمْ مِنْ اَرْضِنَا اَوْ لَتَعُودُونَ ف۪ي مِلَّتِنَا Ya sizi yaşadığımız əraziden çıxardacaq, ya da siz bizim dinimizə qayıdacaqsınız. Yani elçilərə qarşı inatkarlıq eləyənlərin dedikləri. فَأَوْحَا اِلَيْهِمْ رَبُّهُمْ Allah Teala isə o zaman peyğəmbərlərə belə vəhiy etmişdi. لَنُهْلِكَنَّ الظَّالِمِينَ Zalimləri həlak edəcəyik. Yəni, qorxmayın. Onların təhdidi, qorxuzması sizi haq yolundan uzaqlaşdırmasın. وَلَنُسْكِنَنَّكُمُ الْاَرْضَ مِنْ بَعْدِهِمْ O zalimlərdən sonra yer üzərinin sakinləri, yəni müvəffəq olanlar siz olacaqsınız. ذَٰلِكَ لِمَنْ خَافَ مَقَامِ وَخَافَ وَعِيدِ Və bunlar kimlər üçündür? O kəslər ki, mənimlə qarşılaşacaq gündən O məqamdan qorxurlar və xafə vaid həmçinin mənim günahkarlar üçün vəd etdiyim intiqamımdan qorxurlar. Yəni qorxanları Allah Teala bu dünyada sabit edər. O insanlar ki qorxur Allahdan və günahlardan çəkinir. Baxın buyurur ki Əl-xafu minallah. Yəni Allah qorxusu bir insanı yer üzərində müvəffəq edər, sabit edər, düşmənlərə qalib çalmaqda yardım edər və o insan Haq sahibi odur. Ona görə nədir? Allah qorxusu qəlbə əməllər içərisində mühim yer tutur. Sonra nədir? Ən-nəcat min kulli su. Hər bir pislikdən, bəladan, müsibətdən xilas olmağın ən böyük səbəblərindən birisi nədir? Qorxu, Allah qorxusu. Baxın, deyir ki, Ənəs ibn Məlik radiyallahu anhu rivayət edir ki, qala sallallahu aleyhi və səlləm. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem dedi, Fələfun münciyyətun. Üç şey vardı ki, insanı nəcata aparar. Nəcat yani xilas olma aparar. Həm bu dünyada, həm də ahirətdə. Xəşyətullahi Teala fissirri vəl ələniyə. Aşkarda və gizlində Allahdan qorxmaq. Vəl ədlu firrida vəl qadab. İnsan razı qaldı və qəzəbli halda adil olmalıdır. وَالْقَصْتُ فِي الْغِنَى وَالْفَقِرِ Zəngin və fağır halında qənaətbəxş olandır. Nə deməkdir bu? Yəni, zəngindir, qənaətbəxş o mənada ki, pulu haramlara getmir. Fağır insan qənaətbəxş odur ki, Allahın verdiyinə razıdır. Deyir, Allah tarafı bunu mənə nəsib edibsə, deməli, bu mənim üçün xeyirdir. Yəni, gözü başqalarının mal mülkündə deyil. Bəzi insanlar Ancaq gözləri başqalarının mal mülkünə dikir. Hansı ki, Allah Teala elələn mal mülk verib ki, o mal mülk onları Allahdan uzaqlaşdırır. Yəni, bunun üçün həsəd edirsən? Yəni, o insan ki, Allah yolundan uzaqlaşıb cəhənnəmə gedəcək, buna mı görə həsəd aparırsan? Sən də mi cəhənnəmənin olmaq istəyirsən? Və yaxud da ki, o insan yaxşı əməl sahibidir. Allahın qismətidir. Allahın bölümünə, qismətinə etiraz mı edirsən? Subhanallah. Bax, qənaət bəxşlik çox önəmlidir. Bu üç dənə şey nədir deyir? İnsanı nə edir? Qoruyur.
Üç tane gözəl nədir? Baxın, dəyər Peyğəmbərimiz s.ə.v. hədis şərifdə buyurdu. Ona görə ki, xaşyətullah, Allah qorxusu insanı qoruyur və hər bir bəladan uzaqlaşdırır və hədisdə gələn xilas olmaq nə deməkdir? Nəcat tapmaq, həm dünya, həm də ahirət. Və həmçinin thəmaratun əcilə, yəni bir var ki, Allah qorxusuna mütləq onun səmərəsini, nəticəsini bu dünyada da görəcək, ahirətdə də görəcək. Bəziləri vardır ki, əlbəttə ki, ahirətdə onu nə gözləyir? Allah qorxusu. Bunu da Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədis şərifdə açıqlayır və ən böyük, ən əzəmətli Allah qorxusunun səmərəsi nədir ahirətdə? Qiyamət günü Rəhmanın ərşinin kölgəsində olmaq. Subhanallah. Buyurur ki, Peyğəmbərimiz hansı 7 nəfər Peyğəmbərimiz s.ə.v. hədisə qeyd edir ki, Allah təala qiyamət günü heç bir kölgənin olmadığı kölgədə onları kölgələndirəcək. Bir rivayətdə ki, ərşin kölgəsində həmçinin o deməkdir ki, Allah təala böyük bir kölgə yaradacaq. Onun altında kölgələnəcəklər. Hansı ki, qiyamət günü məhşər meydanda günahkarlar, kafirlər günəşin altında olduqları halda. Raculun, onlardan birisi neydi? Raculun, baxın. Talabətun imratun zətə mansabin və cəməl. Bir kişini gözəl, baxın, gözəl, zəngin, tanınmış, yəni imkanlı bir qadın zinəyə dəvət edir. Çünki baxın, belə hallarda çoxları zinadan özünü qoruya bilmir. Bəlkə də özü zinaya addım atmaz. Zinadan uzaqdır. Amma elə bir vəziyyət düşər ola bilər ki, gözəl, zəngin, imkanlı birisi səni özü zinaya dəvət etsin. Çoxları bu yolda nədir? Ayaqları sürüşür. Nəyə görə? Deyir ki, onun nəyi var? Malı var, mülkü var. Və ya bəlkə də imkanı var. Şöhrəti var. Subhanallah. Deyir ki, fəqala inni əxafullah. Nə cavab verir? Mən Allahdan qorxuram. Subhanallah. Bax, bu anda sabit olmaq çox azdır. Çox az insan vardır ki, möminlər sabit olur. Əlbəttə ki, amma imanı zəif, əxlaqı zəif olan insanlar sabit ola bilmirlər. Zinəyə nədir? Düşər olurlar. Subhanallah. Nə qədər özləri, hələ qardaşların bu barədə etirafları var. Yəni, nəyə görə o günahdan çəkindi? Hansı ki, bütün şəraiti ona yaranmışdı. Yəni, özü arxasına getmir. Ayağına gəlib. Bu təhlükəldir. Bir o, özü insan getsin, o gedərkən bəlkə birdən qorxar, bəlkə çəkinər, bəlkə alınar, bəlkə alınmaz. Amma bu indi sən ayağına gəlib. Və heç bir maniyə də yoxdur. Yəni, bəlkə zənginliyinə səni dəvət edə bilər. Mən zənginəm, sənə hər bir şərait yaradacağım, sənə belə edəcəm. Yəni, muğriyyət, yəni aldadıcı təsir qüvvələri çoxdur bu halda. Bundan çəkinərsə, o pis əməldən, Allah qorxusundan çəkinərsə, qiyamət günü günəşin bir neçə kilometr yaxınlaşıb insanların başının üzərində olduğu gün, o isə deyir, Rəhmanın ərşində olacaq. Çünki nə dedi? İnni əxafullah. Mən Allahdan qorxuram. Dili ilə dedi və həmçinin bu əməldən uzaqlaşdı və bu məsələdə səbirli oldu. Subhanallah. Və həmçinin bunlardan birisi kimdir? Baxın, raculun. Zəkərəllaha xaliyən fəfadat aynahu. Bu da qorxu ilə əlaqəlidir. Bir insan təklikdə və ya səcdəsində və ya gecə namazında və ya hansısa bir ibadətindən sonra tək başına qalıb Allah qorxusundan göz yaş tökərsə, yada salır ahirəti, qiyaməti, hesabı, Allahın əzəmətini düşünür və göz yaşı tökərsə, bu göz yaşı deyil, baxın, nədə irəli gəlir? Allah qorxusundan və qiyamət günü Rəhmanın ərşinin kölgəsində olmaq üçün nədir? Ən böyük səbəblərdən birisidir, subhanallah. Yəni, bu, əlbəttə ki, bu göz yaşı nədən irəli gəlir? Qorxudan. Bəzən insan Allah zikr eləyir, görürsən ki, qəlbi yumşalır, ahirətə yada salır. Allah da əgər bir insanın qəlbinə bunu veribsə, buna görə şükr etsin. O zaman ki, insanın göz yaşları quruyubsa, yəni Allahın ahirətini yada salanda, günahları yada salanda, qiyamət günü Allah qarşısında dayanacağı yada salanda göz yaşları gəlmirsə, qəlbində sərtliyi varsa, deməli günahlar onu uzaqlaşdırıb. Subhanallah. Raf'ül xofi yevməl qiyamə. Bu dünyada qorxanlar ahirətdə qorxmayacaq. Ən böyük səmərələrindən birisi, subhanallah. Baxın, deyir ki,
Ebu Hureyre radıyallahu anh rivayet edildi ki Peygamberimiz sallallahu aleyhi ve sellem fîmeyer ve en Rabbi. Peygamberimiz kutsalsa buyurur. Allah buyurdu. Ve izzeti. İzzetime and olsun. Yani Allah Teala bir meselede and içirse hemen meselenin daha da Allah dergahında önemli, büyük, şerefli, değerli, ezemetli olduğunu bizlere göstermek için. Yani Allah Teala ele beleden öz izzetine and içmez. İzzetime and olsun. Yani ucalığıma, büyüklüğüme, güdretime and olsun diyor Allah Teala. La ecmer ala abdeyni khawfeyni ve emneyni ve izâ khâfeni fid dunya emmentuhu yevmel kıyâme ve izâ emmeneni fid dunya akhaftuhu yevmel kıyâme. Yani izâ khâfe fid dunya, eğer bu dünyada korkarsa benden, o korku onu günahlardan çekindirirse emmentuhu yevmel kıyâme, kıyamet günü onu eminamanlıkta ederim. Ne demek eminamanlık? Qiyamətin şiddəti, qorxusu, sonra günəşin altında qalmaq, məhşər meydanı, hesaba çəkilmək, sırat körpüsündən keçmək, əməl dəftərinin verilməsi, o mövqelər ki var ki, məqamlar ki var ki, axirətdə şiddətli anlar, o gün onu deyə əmin edərəm deyir. Subhanallah. Bax, bu dünyanın nəticəsi, qorxmağın nəticəsi, yəni o qorxu ki, onu günahlardan uzaqlaşdırdı, asilikdən uzaqlaşdırdı və sonunda nə oldu? Ən əzəmətli bir məqama yetişdi. Yəni axirət qorxusundan, o əzəmətli məqamlardan, yəni düşünün, insanlar diz çöküb ağlayacaqlar sirat körpüsünün önündə, hər yeri zülmət bürüyüb, insanlar əməllərinə görə sirat körpüsündən keçəcəklər. Bu dünya hansı əməllərinə görə, amma elə insan da var ki, günahı çox, əməlləri az və onun kölgəsi nədir, verdiyi nur nədir? Barmağının ucu boyda, barmağının ucunda. Yani o gün deyir, onu nədir? Xilas edərəm Allah Teala. Çünki hətta buyurur ki, baxın Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, peyğəmbərlər belə o sirat körpüsünü görəndə, hansı ki aləmətni cəhənnəm, cəhənnəmin düz ortasından deyəcək Allahümme səllim, səllim, Allahım bizi salamat elə, salamat elə. Yəni peyğəmbərlər belə o məqamdan, o dəhşətli məqamdan qorxacaqlar, subhanallah. Çünki açıqçası nədir? Cəhənnəm. İnnə lədəyni ənkələn və cəhəyimə. Altı buyur ki, sırat körpüsünün ətraf nələr vardır? Qarmaqlar vardır, deyir. Cəhənnəmdən olan qarmaqlar. Yəni, bizim bu dünyada təsəvvür etdiyimiz qarmaq deyil. O qarmaqlar cəhənnəmdən çıxır, ateşli qarmaqlar və çəkir, neyinir? Atır insanı cəhənnəmə. O gün deyir, onu deyir, xilas edərəm, deyir. Və idə əmmənəni fid dünyə. Amma bu dünyada günahları edir, özünü əminəmanlıqda zənn eləyir, qorxmur. Əxaftuhu yevməl xiyam. Qiyamət günü onu deyir, qorxuzaram, deyir, subhanallah. Yəni görün Allahın qorxuzması nə deməkdir qulunu. Allah qorusun. Ən-nəcat minənlər. Həmçinin cəhənnəmdən xilas olmaq üçün nədir? Ən böyük səbəblərdən birisidir Allah qorxusu. Buyurur Əbu Hüreyrə rəziyallahu anh rivayətində hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm qal: "Lə yəlcun nara raculun bəka min xəşyətillah hatta yaudal labanu fi zərə." Bir insan Allah qorxusundan ağlayarsa cəhənnəmə girməz. Subhanallah. Yəni Allah qorxusuna ağlamaq, göz yaş tökmək, o əzabı xatırlatmaq, axirəti xatırlamaq, cəhənnəmə girməz deyir. Baxın deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm İbn Abbasdan gələn rivayətə radiyallahu anhu qala: "Səmi'tu Rasulullah sallallahu əleyhi və səlləm yəqul." Peyğəmbərimiz sallallahu əleyhi və səlləm belə dediyini eşitdim. "Aynani la tamasuhuma an-nar." İki göz vardır ki, ona cəhənnəm atəş toxunmaz. Burada göz deyəndə yəni bütün bədən qəsd olunur. Göz nəyə görə? Yəni o göz ən şərəfli insan, ən gözəl yerdir. Yəni bütün bədən. İki göz vardı ki, ona cəhənnəm atəş toxunmaz. Aynun bəkat min xəşyətillah. Allah qorxusundan ağlayan göz və aynun bəta tahrusu fi səbilillah. Allah yolunda sərhədi qoruyan göz. Nəyə görə? Sərhədi qoruyanda yatmır, gözü açıqdır. Düşmən hücum etməsin. O iki gözə deyir cəhənnəm atəşi toxunmaz. Həmçinin baxın Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, Əl-xusu ələl-məğfirəti var-rəhmə. Allah qorxusu, bu ən əzəmətli hədisdir. Allah qorxusu insanı Allahın rəhmətinə, məğfirətinə, bağışlanmasına ən böyük nədir? Səbəblərdən birisidir. Əbi Səid-i Xudri radiyallahu anhu rivayət edir ki, Peyğəmbərimiz sallallahu aleyhi və sələm dedi, Ənnə raculən kənət qabləkum. Sizdən əvvəl bir insan var idi. Rəzəqəhullahu mələn. Allah ona mal mülk vermişdi. Qalibənihi ləmmə hədər. Ölüm gələndə,
Yani ölüme yakın, xəstələnəndə, yatağa düşəndə evlatlarına belə dedi. Eyyü əbin kuntu ləkum. Mən sizlər üçün necə ata idim? Qalu xayr əbin. Dedi, ən xeyirli ata. Yani həmişə evlatlarına yaxşı davranın. Fə inni ləm əməl xayran qat. Amma mən heç zamanda yaxşı əməl etməmişəm. Yəni digər əməllərim yoxdur yaxşı əməl. Amma sizə yaxşı olmuşam. Amma başqa əməllərim yoxdur. Fə idə mittu fə əhriquni. Thumma əshəquni. Mən öləndən sonra deyim, mənim cəsədimi yandırın. Sonra o külü toplayın bir yerə. Thumma zəruni fi yevmin asifin. Küləkli havada o külü havaya səpin. Nəyə görə? Külək hər yerə dağıtsın. Fəcəməhullah. Allah təala onu yerə bir yerə topladı. Allah ol deyər ola. Yəni o öz düşüncəsinə görə elə düşünüb ki, Allah nədir? Bunu diriltməyəcək. Qale fəmə həmələk. Altı bunu ki, sənin bu işə sövq edən nədir? Qale dedi, səndən məxafətük. Səndən qoxduğuma görə. Yəni nəyə görə? Xeyr əməllərim yox, günahları var. Qorxuram ki, məni toplayıb əzab verəsən. Subhanallah. Fətələqqahu bir rəhmə. Allah onu eynədi, bağışladı deyir. Və Allah qorxusu budur. Və həm üçün bu hədis nədir? İbn Teymiyyə deyir. Bütün xavaricilərin belini qırır. Sonra nədir? Neylu ridallah subhanahu wa ta'ala. Allah talanın razını qazanmaq. Bu da nəyə bağlıdır? Allah qorxusuna. Nə deyə altı Quran kəmdə? Bəyyinə surəsi 8-ci ayədə. Radiyallahu anhum və radu an. Allah onlardan razıdır, onlar da Allahdan razı. Nəyə görə? Zəlikə limən xaşiyə rabbə. Bu deyə Allahdan qorxanlar üçündür. Allahdan qorxdu, günahlardan çəkindi. Yəni, günahsız insan yoxdur. Bu deməkdir ki, kamil möminə söhbət gedir. Xeyr. Hər bir insanın günahı var. Və ya təqva sahibi deyiləndə İbn Teymi deyir ki, mütləq o deməkdir ki, günah etmir. Elə olmuş olsaydı, o zaman ümmətdə hamısı məsum olardı. Allah Rəsulundan başqa məsum var, yox. Mütləq odur ki, deyir, günah edir, tövbə edir. Yəni, günahlarda israr etmir. Yəni, Allah qorxsa o deməkdir ki, günahlarda israr etmir. Amma günahsız insan yoxdur. Həmçün bu ayə nədir? Allahın razını qazanmaq üçün Allahdan qorxduqlarına görə nəyinədir? Allah onlarını razı qaldı. Duxulul cənnə, cənnəti girmək üçün, altta buyur Quran-ı kəndə, Rəhman surə 41-ci ayədə, Və limən xafə məqami rabbi cənnətən. Məndən qorxan üçün, yəni mənim önümdə dayanacaq gündən qorxan üçün deyir, iki cənnət vardır, deyə altta Quran-ı kəndə. Vəsf edən iki cənnət vardır, deyir. Mömin üçün iki cənnət vardır. Nə deməkdir iki cənnət vardır? Allah təala hər bir insanı yaradanda istər mömin, istər kafir, onun üçün cənnət yaradır. O kafir ki, cənnətə girə bilmir, o cənnətə kimin varisi olacaq? Möminlər. Bir dənə də əlavə cənnət var, subhanallah. Yəni, cənnəti qazanmaq özü-özlüyündə böyük bir mükafatdır. Hələ üstləri bir dənə də cənnətin var. Nəyə görə? O kafirlərin mal-mülkü kimə varis qalacaq? Möminlərə cənnətdə, subhanallah. Buyurur ki, İbn-i Qudəm rəhiməllah, Fadilətü kulli şeyin bi qadr iyanət alə tələb-i səadə. Yəni, səadəti əldə etməkdə çalışmaq, yəni o yolda yürümək, səbirli olmaq, bu nəyə görə bağlıdır? Bi qadr iyanə, yəni insanı, yəni bu səadətə çatdıracaqda, yardımlarda, yapışmaqda. Yəni, qorxur Allah qorxusu var, xoşbəx olmaq üçün. Səadətə çatmaq üçün nədir? Ona yardım edən nədir bu yolda? Allah qorxusu. Ona görə də Allah qorxusu, Allaha yaxın olmaq, bunlar hamısı nədir? Fəzilətdir. Bu fəzilətin də məqamı nədir? Allah dərgahında iki cənnət. وَلِمَنْ خَافَ مَقَامِ رَبِّهِ جَنَّتًا قُرَّةُ الْعَيْنِ وَالنَّعِمُ فِي الْجَنَّةِ Həmçin deyir, Allahdan qorxanlar üçün deyir, cənnət nəim, cənnət məkanı وَقُرَّةُ الْعَيْنِ Yəni, nə deməkdir ki, gözü xoş olacaqdır onun. Yəni, sevincli olacaq. Bunu kim buyurur? Rəbbimiz. Baxın, bunun da səbəbləri var. Tətəcə, Allah qorxusu, baxın, Allah qorxusu həm insanı günahlardan çəkindirir, həm də yaxşı əməllərə nə edir? İnsanı təşviq edir. Çünki nəyə görə? Deyir ki, yaxşı əməllə edim ki, Allah qarşısında dayanacaq o məqamda nə olsun? Üzüm ağ olsun. Bunu kim açıqlayır? Allah da Quran-ı Kerimdə Səcdə surəsi 16-17-ci ayədə. Tətəcəfə cunubuhum ənil mədaci'i yəd'un rabbəhum xəvfən və tamə'ə və mimmə rəzəqnahum yunfiqun. Onlar
gece yataklarını terk ederler. Yani isti yataklarını terk ederler. Neye göre? يَدْعُونَ رَبَّهُمْ خَوْفًا Hem korkarak hem Allah'tan nimetlerini isteyerek dua edirler. Yani gece namazı özü ne demeydi? Allah korkan, Allah'tan korkan gece namazına kalkar. Gece namazı savabdır, savabı uman kalkar. Hemçin Allah'tan korkan kalkar. Neye göre? Kıyamet günü sabit olun. Allah karşısında üzüm ak olsun. وَمِمَّا رَزَقْنَهُمْ يُنْفِقُونَ Bizim onlara bahş ettiğimizi Allah yolunda harcayarlar. فَلَا تَعْلَمُ نَفْسٌ مَا اُخْفِيَ لَهُمْ مِنْ قُرَّةِ اَعْيُنٍ جَزَاءً بِمَا كَانُوا يَعْمَلُونَ Onların ettiği emelleri mügabilinde onların gözünü hoş edecek nimetler vardır ki o nimetleri hiç kimse bilmir. Subhanallah. Bakın cennette de nimetler vardır ki hiç kimse bilmir. Allah Teala Resulü sallallahu aleyhi ve sellem bildirmeyip hatta melekler bile bilmirler. Bu neye bağlıdır en çok da Allah korkusu hemsin gece namazı. Niye? Çünkü gece namazına kalkanda başka bak olabilir meclise gittin, insanlar seni gördü veya bir namaz kıldın insanın kalbine riya gelebilir. Ama gece namazında hiç kimse seni görmür. Riya yeri yoktur. Gece namazı kalkan ancak ne için kalkar? Allah için kalkar. Ona göre o emellerini, o ihlasla Allah için ettikleri için gece namazını Allah Teala da onlar için mükafatı neyini gizledi. Elbette mükafat cennettir ve cennet içerisinde nedir? Bir megamdır. Ona göre diyor Peygamberimiz sallallahu aleyhi ve sellem gece namazı kılanlara vesf edilir. Diyor sizlerden biriniz ulduza baktığınız kimi birbirinizin köşküne bile bakacaksınız diyor. Yani o kadar uzaklıkta yani yüksek megam. Nedir o? Gece namazı. Yani bu secde suresi. El esbabul caliyeti calibil khauf. Yani insanda korkunu hasil edeceği, korkunu kalbine getireceği. Yani bu ibadette sebepler nedir? Subhanallah. Yani biz dinimize Allah korkusunun megamını bildiği, semeresini, dünya ve ahiret semeresini tokunduk. Ama yaxşı biz bunu nece elde edeyim? İnsan var, səhv eləyir, günah eləyir, Allah korusun. Yani necə ola bilər ki, həqiqi mənada Allah'tan korkanlardan sayılır. O məqama yetişir. Yani her bir mümin Allah'tan korkur, günah edir, çəkinir, yeniden günaha devam edir. O onun korkusunun azlığındandır. Ama necə ola bilər ki, insan o en yüksek məqama çatsın Allah korkusunda ki, artık ahirette qiyamət günü tam kamil əminamanlıqda olsun. Tam kamil əminamanlıqda. Bir var eminamallık var kamil değil. Yani azaba düşer olabilir, cehenneme girebilir, soru sağlı uzak olabilir, çok çekebilir, ağır olabilir. Bir de var ki kamil eminamallık. Kamil eminamallığa nail olan kimdi? Allah'a şerik koşmayanlar, bir de büyük günahlardan çekinerek dünyadan köçenler. Altın edik olan kendi o kestiler ki imanlarına zulümü karıştırmadılar. Nedir zulüm? Allah'a şerik koşma. Ondan sonra gelir ne diye büyük günahlardan tövbe edirlerse onlar kamil eminamalık içerisinde olacaklar. Ama Allah'a şerik koşmadan çekinip ama günahlarla bu dünyada köçüp demeli onun ahiretteki eminamalığı kamil değil. Azaba düşer olma ihtimali var. Veya Allah bağışlayabilir. Veya sorumsallığı nedir? Uzun olabilir. Allah korusun. Necə elde edebilir? Yani sebepler vardı ki insana korkunu Allah korkusun insanda hasıl eder. Birinci tezekkür celalullah ve azametu. Yani Allah Teala'nın tezekkür celalillah ve azametu. Allah Teala'nın azametini düşünmeyi. Azametli sen Rabb azametlidir. Rahmeti geniş olduğu kimi intikamı da nedir? Şiddetlidir. Subhanallah. Hakikaten o her şeye kadirdir. Aziz sıfatını yada sal. İzzet sahibi. El cebbar sahibi. Cebbar ne demeydi? Bütün kainatı özüne boyun eğdirem. Subhanallah. Cabbar yani Allah Teala'nın zalimleri mahveden sıfatıdır. Cabbaru semavati vel ard. Göylerin yerlerin cabbar yani göyler yerde olan her şeyi özüne istese de istemese de boyun eğdirem. Subhanallah. Cabbar adı en azametli adlardan birisidir. İnsan korkmalıdır. Subhanallah. Hemçinin nedir? Mütekebbir. Kibir sahibi odur. Qahhar ne demeydi? Qahreden. Yani düşmanlarını mahveden. Allah korusun yani Allah Teala o kadar rahimlidir ki günah edir, möhlet verir ama Allah Teala
qəzəbinə düşər olsa və insandan möhlət vaxtı bitsə, heç kim onu xilas edə bilməz. La yu'cizuhu şey'un fis semawati vel ard. Göylərdə və yerdə heç bir şey onu aciz qoya bilməz. Enna ma mena'a semawati an tasqur illa imsakillah. La. Səmalar niyə çökmür? Allah saxlayır onu. Hansı ki onu dirəksiz ucadıb. Bi ğeyri amadin tarawunaha. Dirəksiz o əzəmətli səmaları hansı ki birinci sonun səmasının sonuna çatılmır. Hər səma arası 500 illik məsafə, onun içərisində olan mələklər. Düşünün, o niyə səma yıxılmır, başımıza çökmür? Allah saxlayır. Amma qiyamət günü nə olacaq? Van şəqqatis səma. Səma deyib parçalanacaq, töküləcək. Subhanallah. Görün, o günün əzəməti nədir? Allah qorusun. Ona görə altı nədir? Möminlərə qiyaməti göstərməyəcək. Lə təqumu səətü illə alə şiraril xalq. Qiyamət ancaq ən şərli insanlar üzərinə qopacaq. Allah şərik qoşanlar, zinakarlar, pis əməl, artıq Allah heç bir şey dindən bir şey qalmayıb. Ona yaxın altan möminlərin canını alacaq ki, səhərin bir küləklə heç zaman o qiyamətin şiddətini görməsinlər. Çünki nəyə görə? Qiyamətin qopması nədir? Uca Allahın əzəməti, uca Allahın intiqamı, şiddəti ortaya çıxacaq. Subhanallah. Düşünün ki, deyil, dənizlər, okeanlar yanacaq. Dağlar deyil, didilmiş yum kimi havada uçacaq. Səma töküləcək, ulduzlar töküləcək. Subhanallah. Altını inir, onu göstərmir möminlərə. Əgər Allah istəməsəydi, qorumasaydı, bir göz qırpında belə səma deyir, çökərdi. Subhanallah. Ona görə deyir ki, bunu düşünməlidir insan, qorxmalıdır. Bu qorxudur insanın qəlbində, əzəmətindən qorxmaq insanın qəlbində qorxu gətirər. Subhanallah. Və yuhəzzirikumullahu nəfsə. Allah deyir, öz nəfsi ilə sizi çəkindirir. Lə iləh. Bu, ən əzəmətli ayələrdən birisidir. Əli İmran surəsi. وَمَا قَدَرُ اللَّهِ حَقَّ قَدْرِ وَالْأَرْضُ جَمِيعًا قَبْضَتُهُ يَوْمَ الْقِيَامَةِ وَالسَّمَاوَاتُ مَطْوِيَّاتٌ بِيَمِينِهِ Zümer surəsi 67. ayə. Allah'ı layiqincə qiymətləndirmədilər. Nəinki müşriklər, hətta möminlər, hətta biz belə. Allah layiqincə dəyər verən, qorxan günah etməzdi. وَالْأَرْضُ جَمِيعًا قَبْضَتُهُ يَوْمَ الْقِيَامَةِ Qiyamət günündə yer kürəsi bütövlüyündə onun ovucunun içində olacaq. Səmaları isə sağ əlindən deyib bükəcəkdir. Subhanallah. Baxın onun əzəməti nə deməkdir. Lə iləhə illallah. Ona görə nə deyir? İnsan gərə Allahın əzəmətindən qoxusun. Allah təala əvvəlki zalimləri necə həlak elədi? Firon və peyğəmbərlərə qarşı gələn o qölümləri necə həlak elədi? Allah hər şeyə qadirdir. Subhanallah. Ona görə nədir? İnsan gərək Allahın bu adından nədir? Ümumiyyətlə, adlatdan qorxmalıdır. Baxın, olmuş hadisə Bağdatda bir o vaxtının vəziri bir qoca bir qadına zülm eləyir. Torpağını əlindən alır. Bu qoca qadın kimsə deyir ki, mən sənə deyib bəddua eləyəcəm. Deyir, istəyirsən gecənin üçdə birində dur bəddua elə. Yəni, təkəbbürlüyünə bax. Qoca qadın da bilmir avam. Deyir, nə gözəl, gecənin üçdə birisi durur, Allaha dua edir. Deyir, Allahım, deyir, sənin gücünə, qüdrətinə tapşırıram onu. Biraz vaxt keçəndən sonra, deyir, vəzir həbs olundu, deyir, edama aparırlar, deyir, qoca qadın da deyir, önündən keçir, cəmaat toplanıb, deyir, səndən Allah razı olsun, deyir, gecənin üçdə birisi mənə tanıttın, deyir. Yəni, Allahın əzəməti budur, Allah da insan məhv olar, subhanallah. Əvvəlki ümmətlərdə olmuş hadisələr qeyd edilir tarixdə, yəni belə hadisələr qeyd edilmək olar. Əvvəlki ümmətlərdə olub, Allah da bəlalar göndərib. Bir zalimin Yəni, insan Allahın əzabından qorxmalıdır, Allah qorusun. Yəni, o möhlət vaxtı bitər, bitdi, insan həlak olacaq. O həlaklə də insan gedər bu dünyada. Nə qədər belə insanlar var? Bir zalimin sarayının böyük bir sarayı olur, padişah, zalim. Onun yanında bir qoca arvad qalamağa bir yeri yoxdur. Gəlir onun sarayının dibində, divarın dibində özünə balaca bir daxma tikir. Daxma nə? Yəni, taxtalar zad qurur, altında yaşayır. Başqa heç bir şey yoxdur. Kasıbdır. Bir gün, hər gündə gedir, bazarda, küçədə insanlardan bir şey istəyir, kömək edirlər, yiyir. Onunla dolanır. O zalim çıxanda görür, deyir, bu nədir ki, bir qoca qadın deyir, dağıdır onu, deyir. Yəni, mənə divarıma yapışdırır. Qoca qadın gəlir, görür ki, dağıdır, deyir, nə oldu, deyir ki, belə-belə. Deyir ki, ey Allahım, deyir, o deyir, oranı dağıdanda, deyir, mən yox idim, sən ki, var idin, deyir. Subhanallah. Deyir, Allah onu, deyir, sarayın evi yerin dibinə batırdı, deyir. Allah o qədər əzəmətlidir. O oldu yer nədir, olar. Yerin dibinə batırdı onu, deyir. Ona görə nə deyir? Cəbbar, hər şeyə qadir. Cəbbar, o özünə nə eləyən, boyun əydirən.
Baxın, olmuş hadisə bu Bağdatda baş verib o vaxtı. Bir kasıb adam olur. Balıqçı olur. Balıq tutur, gedir, ailəsini dolandırır. Kasıb adam. Yəni bir qismini özü yiyir, bir qismini gedir, kasıb, yəni satır. Oradan bir gün zalimi birisi keçir atın üzərində. Ova gedir, imkanlı adam. Zalim olur. Deyir ki, o balıq neçədir ki, tutmuşam özüm üçün yiyim. Deyir, o əlindən alındı, xoşumu gəldi, deyir. Əlindən alındı, kasıb adam olur, heç nə baxır belə. Üzündən biraz vaxt keçir, o zalimin ayağında qangren baş verir. Ayağını kəsirlər. Sonra bədəninə sıçrayır, barmağını kəsirlər. Hər kəsən soruşur ki, mən də ibadət eləyənəm, amma mən də sədəqə verirəm. Nədir bu mənim başıma gələn, nə olur? Biz xadırlar ki, yadıma gəlir, bir nəfər zülm eləmişdin. Ged onunla halallıq al. Gəlir onun yanına, deyir ki, ey filan kəs, mən filan kəsəm, filan kəsəm, səndən götürmüşdüm, halallıq ver. Deyir, halal olsun, verirəm halallıq. Deyir, yaxşı, deyir, sən mənə nə bəddua etmişdin, deyir. Onu mənə dinə xahiş edirəm, halallıq verəndən sonra. Demişdim ki, ey Allahım, o öz gücünü mənim üzərimdə göstərdi, sən də öz gücünü onun üzərində göstər. Subhanallah. La ilahe illallah. Yəni, düşünün, Allahın gücü qarşısında kim dayana bilər? Məhv olar insan. Nə gözəl dua eləyib zalıma qarşı. Allahım deyib, o öz gücünü, qüdrətini göstərdi üzərimdə. Sən də indi öz gücünü, qüdrətini onun üzərində göstər. Subhanallah. Yəni, Allah Tealanın həqiqətən əzəmətliyindən qorxmaq lazımdır. Baxın, deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, İmam Əhməd rivayət eləyir, İbn Ömər rivayət, İbn Ömərdən gəlir, Qara hədir əyə yəvmən ələ minbər. Bir gün Peyğəmbərimiz s.ə.v bu ayəni minbər üzərində oxudu. Və mən qadar Allah həqqə qadri. Allahı layiqincə qiymətləndirmədilər. Və l-ərd cəmiyyən qabdatu yəvmən qiyamə. Qiyamət günü bütün yer kürəsi onun ovucun içində olacaq. Səmaları isə sağ əli ilə bükəcək. Bu ayəni oxudu. Yüməccüdür Rabb nəfsə. Dedi ki, deyə Allah öz nəfsinin eyni tərifləyir. Ənəl cəbbar, mənəm cəbbar, kainatı idarə edən, özünə boyun əydirən, ənəl mütəkəbbir, kibir, kibriya sahibi, ancaq Allaha layiq olan sifətdir. Hər şeyin sahibi odur, ona görə Allah tala mütəkəbbir təkəbbürünü sevmir, deyir ki, onu əzab verərəm, deyir. Çünki sən aciz insansan, təkəbbürü sənə yaraşmaz. Ola da bilməzsən mütəkəbbir. Nə deyil Allah Quran kəndə? Özünə lovalanlar. Başınızı qaldırın, bu uca dağlara baxın, deyil. Sizdən də böyük nələr yaratmışam. Sən nəsən ki o dağların önündə? Heç nə. Subhanallah. Ənəl mütəkəbbir. Mənəm, deyil, mütəkəbbir. Ənəl məlik. Mənəm, deyil, məlik hər şeyin sahibi. Ənəl əziz. Mənəm izzət güc sahibi. Ənəl kərim. Mənəm kərim. Peyğəmbərimiz alsam, bu ayələr oxuyanda, deyil, minbər titrədi, deyil. Yəni, tərpəndi. Peyğəmbərimizi təsir etdi, deyir. Qoxduq ki, az qaladı, neyiniyə? Minbər aşar, deyir, subhanallah. Lə iləhi Allah. Ona görə, baxın, Peyğəmbərimiz s.ə.v bir gün deyir ki, minbər üzərində hədis, səhih hədisdir, Şeyx Alban səhih deyir. Yəqul, yəxudul cəbbər səməvəti və ardahu biyədi. Cəbbər olan uca Allah-u Teala səmaları, yaratdığı səmaları yeri Biyədihi, əli ilə götürəcək, subhanallah. Fəcəalə yəqviduha və yəbsuduha. Peyğəmbərimiz səhəb neyiniyir? Göstərir, yəni Allah-u Teala necə yerləri, göyləri neyiniyəcək, tutacaq, göstərəcək. Və sonra deyəcək, ənəl cəbbar, mənəm deyir cəbbar, hər şeyin sahibi. Əynəl cəbbərun, hanı deyir zalimlar? Əynəl mütəkəbbirun, hanı təkəbbürlər? Subhanallah. Əlbəttə, heç kimsə nədir? Cavab verə bilməyəcəkdir, subhanallah. Baxın, deyək Peyğəmbərimiz s.ə.v. Məs səməvətü səbə' məl kürsiyyə illə kə həlqətin mülqatun bi ardın fələtin. Səmalar, yeddi səma, kürsünün önündə səhərə atılmış bir halqadır. Kürsü də arşın önündə səhərə atılmış bir halqadır, subhanallah. Allahın əzəmətinə baxın. Hansı ki, kürsü nədir? Allahın ayağını qoyduğu yer. Qədəminin qoyduğu yer. Ona görə də bizdən də yüksək məqamda olan, yəni Allah daimə ibadət edən mələklər belə
Allah Teala'dan o kadar korkurlar ki, çünkü onun Allah'ın əzəmətini bilirlər. Bizim qəlbimizdə o dərəcə yox. Neyə görə günahlar mane olub. Hatta izə fuzən qulubihim. Allah Teala vəhy eləyəndə səmada o vəhyin bir səsi var, peyğəmbərimiz vəsf edir. O vəhy deyiləndə, onun səsi gələndə mələklər huşunu itirib yıxılarlar deyir. Hatta izə fuzən qulubihim. O qəlblərindən qorxu qalxandan sonra qalu məzə qalə rabbukum. Belə deyərlər Cəbrailə. Rəbbiniz nə buyurdu? Qalul haq. Deyərlər haq dedi o. Subhanallah. Bütün mələklər qorxurlar deyir. Onu deyir, əgər insan deyir, uca Allahın əzəmətini bilsə deyir, həqiqətən onun qəlbində qorxular. İkinci, insan bunu hiss etmək üçün tədəbbür kələm ilə Allahın kəlamını tədəbbür etmək. Yəni, Quran-ı Kərim oxumaq, o mənalar haqqında düşünmək, ayələr haqqında düşünmək. Baxın, deyək ki, İbn-i Qeym rəhmə Allah, fələysə şeyən fə'lil əbdi fi məəşihi və məədihi və əqrab ilə nəcətihi. İnsanın həyatında, yaşayışında, ahirətində və xilas olmaqda ən yaxın yol nədir? Tədəbbürül Qur'an. Quran-ı Kərimi tədəbbür eləmək, düşünərək oxumaq, yəni tez oxuyub keçmək deyil. Ayələr barəsində düşünmək, təfəkkür etmək, subhanallah. Əgər qul deyib bunu belə edərsə, gözəl formada, onda qorxa mələ gələr. Subhanallah, Allahın əzabından qorxar. O zaman nə edir? Onun qəlbində, qəlbi titriyər, əməllərində bunu göstərər. Və Allahla ağır gün görüş üçün nə edir deyir? Günahları az olardı çiğnində. İbn-i Cövz deyir ki, əgər deyir, ağıllı bir insandır, əndə müminən, aqilən, ağıllı bir mömindir, qara surətəl hədid, hədid surəsini oxusa, və axir surətəl həşir, həşir surəsinin sonunu oxusa, və ayətəl kürsi, ayətəl kürsini oxusa, və l-ixlas, ixlas surəsini oxusa təfəkkürlə, düşünərək, həqiqətən deyir, onun qəlbi titrəyər və Allahın deyir, əzəmətindən deyir, heyrətə düşər deyir. Bu ayələri qeyd edir. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin dediklərini tədəbbür etməyin. Ahirət barəsində həmçinin nədir? Baxın, İmamul Xaifin, Allahdan qorxanların imamı kimdir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem? Ən çox deyir, Allahdan qorxan idi. Adamın təqsir fil vacibət. İnsana nə zaman qorxu gəlir? Vaciblərdə qüsura yol vermə. Subhanallah. Yəni, namaz, oruc, İmkanın oldu bunları nədir? Yəni, bu əməlləri vaxtı-vaxtına yerinə yetir vacibləri. Hələ müstəhəblər deyil, vaciblər. Vacibləri vaxtı-vaxtına yerinə yetirməyən, yatıb qalan, o insanda qorxu olmaz. Subhanallah. Ona görə də nədir? Allaha yaxın olsaydı, vaciblərdə qüsurlu olmazdı. Həmçinin nədən qorxmalıdır insan? Bax, bu da insana qorxu gətirəcək. Əl-xəşşət min ədəbi qabulül əməl. Əməllərin qəbul olunmamasından qorxmaq. Heç kimsə özünə, yəni, şey olmasın ki, mənim əməllərim hamısı qəbuldur. Yox, insan qorxmalıdır. Bəlkə o əməllərin qəbul olmadı. Allah dərgahına müflis getdin. Qiyamət gün ortaya çıxacaq ki, sənin əməllərindən hansı ki, heç bir şey qalmayıb və bütün o etdiyin əməllər deyil, insanın üzünə çırpılacaq. Çünki adı buyurur, İnnəmə yətəqabbalullah minəl muttəqin. Allah da deyir, təqva sahiblərinə qəbul edər. Subhanallah. Həmçinin deyir, İnsanda qorxu gətirər, əvvəlki günahları yada salmaq. Gör, hansı günahlar etmirsən, xatırla, bu günahların bağışlanıbmı, bağışlanmıbmı, bilmirsən, subhanallah. Və insan yəqinə bilməlidir ki, bu günahları edib və bilmir bu günahı bağışlanıb, yoxsa yox. Yoxsa günahlarına görə ona cəza veriləcək axirətdə, subhanallah. Ət-təfəkkü fil-masir, həmçin insan nəyi düşünməlidir? Sonu nə olacaq? Subhanallah. Yəni, gün gələcək, canımız alınacaq. O qaranlıq, zülmət, dar qəbrə girəcək. Orada tək qoyulacaq. Nə dostumuz var, nə yaxınımız var, nə də bizlə sirdaşımız olacaq. Dünyada etdiyimiz bütün əməllərimizdən soruşulacaq. Və nəmküthu. Və orada qalacaq. İmmə hüfratu min hüfərin nira. Ya cəhənnəm quyusu, Allah qorusun, ya da cənnət baxçasıdır, ta qiyamət gününə qədər. Subhanallah. Əgər onların qışqırtısını, hesabını, əzabını biz eşitsəkdi, Allah həmd olsun, yoxsa biz yaşaya bilməzdik. Heç burada oturub dərs də keçə bilməzdik. Sonra qiyamət günü yenidən diriləcək, həşr olunacaq. İsti gündə
o məqamda dayanacaq. İsti həm basabaz milyardlarca insan ondan sonra sırat körpüsündən keçəcək ya cənnətə ya da deyə cəhənnəmə. Onun ki, insan hər zaman sonunu düşünməlidir. Allah qorusun, birdən azaram və sonum o pis olar. Nə olacaq onda? Bütün dünya, hamısı ki, bütün dünya keyifləri onsa da qaldı burada. Həmçin Allah qorusun, insan nə cəlb edər? Ət-təfəkkürü fil-məvd. Ölüm haqqında düşünmək və ölümün şiddəti. Nə deməkdir ölümün şiddəti? İnsan var, öləndə rahat ölə bilmir. Şiddət nə? Yəni, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, baxın, Allahın Rəsulu deyir ki, Allahumma inni a'udhu bika min sakaratil maut. Allahım, can çəkişmə anından sənə sığınıram deyir. Kim deyir bunu? Rəsulullah. Hansı ki, ölüm mələyi gəlib icazə istəyir. Deyir ki, Cəbrail əleyhissəlam, ey Məhəmməd, qapıda gözlüyü ölüm mələyi icazə verirsənmi? Yəni, Peyğəmbərlərə seçim verir Allah da ölümündən əvvəl. Bununla bərabər, Peyğəmbər olmasına baxmayaraq, deyir ki, Allahumma inni a'udhu bika min sakaratil maut. Ölüm anında, can çəkişmə anından sənəsin. Nəyə görə? Çünki o anda insanlar var ki, şeytan onları aldadacaq. İbn-i Qeym deyir ki, əgər insan sağlam vaxtında şeytan onu aldadırsa, gör o zəif anında deyir, şeytan onların başına nə oynayacaq deyir. Subhanallah, Allah qorusun. İnsan var küfrlə köçə bilər. İnsan var imansız köçə bilər. İnsan var Allahın qəza və qədərinə inkar edərək köçə bilər. Və ya sıxılır, darlıq, bu nə həyatdır, bu nə ölümdür, etiraz edə köçə bilər, Allah qorusun. Heç kimsə qarantısı yoxdur ki, ölüm anı necə olacaq? Onlar, heç kimsə, yəni düşün ki, heç kimsə bu ölümdən qaça bilməyəcək. Ölüm mütləq gələcək. Gecə, ya gündüz, ya qış, ya yay, fərqi yoxdur. Qul innəl məvtəlləzi təfirruna minhu fə innəv müləqikum. Sizin qaçdığınız ölüm sizi yedi yaxalayacaq. Yəni, hara qaçacaqsan, deyil. Yəni, insan bir şeydən qaçanda arxasına belə-belə baxmır. Amma ölümdən qaçanda ölüm önündədir, arxanda durmur. Ölüm sənin qabağındadır. Hara qaçasın anda, subhanallah. Ona görə ölümü yada sana insan qorxar. Buyurur Peyğəmbərimiz olsam, Əkfiru min lədi min həzzət. Bütün ləzzətləri yox edən, ölümü xatırlayın. Əgər kim deyir, fəinna məzəkə əhədun fi diqin minəl əyşi illə və sahu aleyh. Əgər insanın sıxıntısı, yaşayışında, dolanışında sıxıntısı varsa, onu xatırlayarsa, həyat deyir, ona deyir, geniş gələr. Və lə fi səətin illə dayyəqə həli. Amma kim deyir, naz neymətlər içərisində üzür, günahlar, ölümü xatırlayarsa, ona çox şey dar gələr. Yəni, özünü günahlardan qoruyar, subhanallah. Yəni, onsuz da deyir, bundan nə deyir? Qaçmaq yoxdur, deyir. Həm təfəqqür fil qabir və əhvali, qəbri və qəbirdə olan hadisələr, baş verəcək insanı gözləyən əzablar, sorğusallar onu deyir xatırlasın. Buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, kuntu nəhəytkum ən ziyarətül qubur. Sizlərə qəbirləri ziyarət etməyi qadağan etdim İslamın əvvəlində. Nəyə görə? İnsan tam əqidə sabit olsun. Şirk qarışmasın. Ələ fəzuruhə, indi isə ziyarət edin. Fəinnəhə turiqqul qalb, o qəlbi yumşaldır. Və tudmü'ül ayn, gözü yaşardır. Və tudəkkirül əxirə, ahirəti yada salır. Subhanallah. Yəni, mütləq nədir? Bu deyib baş verəcək. Subhanallah. Ətəfəqür fil qiyamə. Həmçinin Allah qorxusundan gətirən səbəblərdən biz nədir? Ahirəti yada salmaq. Baxın, deyə altı Quran-ı Kərimdə. Bunu kim buyurur? Rəbbimiz. Biz ahirəti görməmiş. Ahirəti ancaq vəsf etdiyi, Allahın vəsf etdiyini bilirik. Quran-ı Kərimdə bir də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədislərində və onu da canlandırdığımız yenə öz düşüncəmizə görə canlanma həqiqətini bilmirik nələ baş verəcək. Yəni, əsl o qiyamət şiddəti nə deməkdir? Bizə xatırlananlar bizim qorxmağımız üçündür. Amma bundan da şiddətlidir. Nə deyil altı Quran-ı Kərimdə? Yə yuhən nəs, ittəqu rabbəkum. Ey insanlar, Rabbinizdən qorxun. وَخْشَوْ يَوْمًا لَا يَجْزِي وَالِدٌ عَنْ وَلَدِهِ O gündən qorxun ki, valideyn övladına, övlad da valideyninə heç bir fayda verə bilməyəcək. اِنَّ وَعَدَ اللّٰهِ حَقْ Allahın vəədi haqdır. فَلَا تَغُرَّنَّكُمُ الْحَيَاتُ الدُّنْيَا Dünya həyatı sizi aldatmasın. Subhanallah. Bunu kim deyir? Allah Teala Loğman Suresi 33. ayədə. اَتَّفَكُّرْ فِي النَّارِ Həmçinin qorxu gəlmək üçün insan cəhənnəm atəşini yada salmalıdır. Oxu ayətləri.
Ne diyor artık? İnneha le ehdel kubar. Hakikaten diyor, o ezemetli bir korkudur sizler için. Buyuruyor. Müddessir suresi 35. ayede. Yani deyip onun diye şiddeti büyüdü. Büyük bir haberdarlıktı. Ezemetlidir. Bunu ezemetli olduğun kim deyir? Ateşi yaradan Allah deyir. Subhanallah. Hele de biz onu ne deyip? Dərk edebilmemişik. Peygamberimiz aslında buyurur ki Mə raaytu mitlənlər Nə məharibuha. Mən deyip cehennem kimi başka bir şey görmedim. Hansı ki ondan deyip korkan hele de yatır. Yani gəflət yuxusundadır. Subhanallah. Eğer deyip birden düşün ki cehenneme daxil olsan, orada ne pislikler var, ne şiddet var, ne azab var. Düşün, Allah Teala günahkarlar ve müşrikler için ne azablar hazırlayıp cehennemde. O zaman deyip bunun zihninde tekrarla, kalbinde bunu hissele ki kalbinde korku gelsin. Kim özüne garanti verip ki cehennemden xilas olacak? Hiç kimse. Sonumuz belki öyle pis günahla gider ki o cehennem azabını atlarır. Subhanallah. Ona göre ne deyip? Cehennem azabının altında ne deyip? Kulleme nazlıca culudum. Derileri yandıqca yeniden deri getirelim deyip. Subhanallah. Allah korusun. Ona göre hemçin etteamul fi sifatin necin. Korku gelme için düşün neyi? Tefekkür eyle. O xilas olanların sifatları. Kimlerdir onlar? Eğer insan da gideceği yeri bilse, o zaman düşünür, xilas olanlar kimlerdir? Onların sifatları kimlerdir? Hansı emellere göre onlar xilas oldular? O zaman ne diyor? Altı ve inni la gaffarun limen tâbe ve âmene ve amila salihan thumme ihtedâ. Ben deyir, bağışlayanam. Kimi? Limen tâbe, tövbe eden ve âmene, iman getiren ve amila salihan, salih amel eden sonra doğru yolda yürüyen. Subhanallah. Demeli bağışlama için ne diyor Allah'ta ne diyor? Dört tane şey getirdi burada. Şart ne diyor? Tövbe, iman, salih emel, doğru yolda olmak. Subhanallah. Bunun da hamısı arada gelip Esr suresinde Allah Teala and içir. İnsanlar hamısı ziyan içerisindedir. Ancak iki növ insanlardan başka. İllellezine amenu ve amilu salihat ve tevasav bil haqqi ve tevasav bil sabr. İnsanlar da ziyan içerisindedir. İman getirenler, salih emel edenler ve tevasav bil haqq, hakkı tövsiye edenler ve sabrı tövsiye edenler. Sabir. İmam Şeyh Rahimahullah diye eğer insanlara yegane bu sure inseydi kifayet ederdi. La ilahe illallah. Ona göre deyir, düşün ki deyir, İnsanı xilas eden nedir? İman, salih əməl, haqqı tövsiyə etmək və səbirli olmaq. Bu dikimlərindir, xilas onların sifəti. Nəyə görə? Əməllərinə görə. Subhanallah. İnsan əməllərində küsur varsa düzəltməlidir. Qorxmalıdır. Subhanallah. Birdən bu nəcat tapanlar karvanına qoşula bilməz ahirətdə. Subhanallah. Həmçinin qorxu gəlmək üçün istişar bi ənnə nara sətumtələ min nəsi vəl cin. Həmçinin qəlbən düşün. O cəhənnəm ateşi insanlarla və cinlərlə dolacaq. Subhanallah. İnsanlarla və cinlərlə. Ne diyor artık Kur'an-ı Kerim'de? Ləəmləənnə cəhənnəmə minəl cinnəti vən nəsi əcməin. O cəhənnəmi de dolduracağım kimlərlə? İnsanlarla və cinlərlə. Yani kafirlərlə. Subhanallah. Düşün ki görəsən mən onlardan belki onların içinde olanlardan biriyim. Onu düşündü Subhanallah. Ona göre ne de altı Kur'an-ı Kerim'de an dişir. Ve in minkum illa variduha. Sizden her biriniz cehennemi görecek. Yani sıratın üstünden geçeceksin. Kana ala rabbika hatman maqdiya. Yani bu mütlak baş verecektir. Müslüman bu ayetleri okuyan dedi qorxmalıdır. Qorxmalıdır. Belki onlardan birisi sen oldun cehenneme düşenlerden. Subhanallah. Ona göre deyir ki, bakın, Ebu Meysere sahihlerden birisi, İzâ evvâ ilâ firâşihi. Yatağın uzananda, belə deyir, yâ leyte ummi ləm təlid. Ne olur, anam beni doğmayardı, deyir Subhanallah. Neden korkur sahihler? Yani anam beni dünyaya getirmeyeydi. Fekîle, o meyyubkike ya Ebu Meysere. Deyir, ey Ebu Meysere, sana ağladan nedir? Akhbarana enne variduha. Allah Teala bize haber verip ki biz oraya dahil olacak. Velem yuhbir enne sadirun. Ama bizim oradan çıkacağımı haber vermeyip diyor. Bundan korkuyor bu aile. Yani mütle onun üzerinden geçecek.
Subhanallah. Həmçinin qorxunun gəlməsi nədir? Günahkarların, yəni günahların aqibətini yada salmaq və düşünmək etdiyin günahlar nədir? Balacadır. O günahlar, balaca günahlar yığılır. Adam nə edir? Həlak eləyir. Baxın deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm: "İyyakum və muhaqqiratiz-zunub." Balaca günahlardan çəkinin. Balaca günahlar biz nəyə bənzəyir? Kəqqavmin bir dəstə, bir cəmaat səfərə çıxıb gəldilər bir vadiyə, soyuqdur hava. Hərəsi bir neynədi? Odun topladı. Hərəsi bir odun yığdı. Sonra neynədilər? Böyük bir tonqal qazıdılar. Həmçinin deyib, bax deyib, balaca günahlar o tonqal kimdir. Yığılır, sonda sahibini həlak edir. Subhanallah. Əzəmətli bir nədir? Hədisdir. İnnəllədinə kəfəru bi əyətinə səufə nuslihim nəra. Ayələrimizi inkar edənləridir tezliklə cəhənnəmə daxil edəcəyik. Kulləmə nadicət culuduhum. Onların dərləri yandıqca bəddəlnəhum culudən qayrəhə liyəzuqul əzəb. Dərləri yandıqca yeni dəri gətirəcəm ki, deyir, əzabı dassınlar, deyir. Subhanallah. Həmçinin qorxunu insana cəlb edən nədir? Baxın, insan bilməlidir ki, tövbənlə aranda səhv çəkilə bilər. Yəni, tövbə etmədən dünyadan köçə bilərsən. Bunu hər zaman mömin düşünməlidir. O zaman ki, ölüm mələyi yaxınlaşacaq insana, ruhunu almağa, o zaman insan təməllə edəcək ki, bu həyatda qalardı, yaxşı əməllər edərdi, salih əməllər edərdi, günahları tərk edərdi, amma xeyri yoxdur. Hətta izə cəə əhəduhumul məvd. Onlardan birisi ölüm gəldiyi zaman, qalə rabbir cu'un, deyər, ey Rəbbim, məni qaytar, ləəlli əməl salihən fīmə tərək, zay etdiyim günlərin əvəzinə yaxşı əməllər edim. Kəllə, heç zaman. Yəni, tövbə ilə aramızda səhv çəkilə bilər. Qorxu olmasa, günahlara davam etsək, subhanallah. Nədir o səhv? Tövbəyə mani olan ölüm. Anidən gələcək, tövbə etməyə fürsət tapa bilməyəcəksən, subhanallah. Nədir? Tezliklə edərəm. Ona görə nə deyir? İnsan öləndən sonra onun deyir, həsrəti bitməz. وَاَنْذِرْهُمْ يَوْمَ الْحَسْرَةِ Həsrət günündən onları çəkindir. اِذْ قُدِيَ الْأَمْرِ وَهُمْ فِي غَفْرَةٍ وَهُمْ لَا يُؤْمِنُونَ Onlar deyir, qəflət içərisindəydi. İnsan ahirətdə həsrət çəkəcək. Həmçinin günahı insanı, tövbə, qorxunu gətən səbəblərinin biz nədir? اَتَّفَقْقُرْ فِي سُوءِ الْخَاتِمَ Pis sonluqdan düşünmək pis sonluğu. Yəni, əgər qorxmasan, qorxu zəif olsa, günahlara davam, bil ki, bir gün o pis günahla Allah sənin canını alacaq. Allah qorusun. Nə qədər insan nə olur, ibadət eləyib, oruç tutub, amma elə günahlar var, tərk etməyib, Allah təala o günahla onu eləyib, canını alıb və cəzalandırıb. Və axirətdə o günahla Allah qarşısına gələcək. Ona görə salihlərin ən çox qorxduğu şey nə idi? Pis sonluq. Onlardan birisi təqvalı, salih, əməlləri yerində, bununla bərabər həyatının sonunda pis yola getməyindən qorxardı, küfürdən qorxardı və bununla da ölməkdən qorxardı. Çünki nəyə görə? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bu hədisi salihlərin belini qırmışdı. Nə demiş Peyğəmbərimiz sallallahu əleyhi və səlləm? Ya muqallibəl qulub, ey qəlbləri sabit edən, qəlbləri dəyişdirən, səbbit qalbi alə dinik, qəlbimi dinində sabit elə. Rasulullah sallallahu əleyhi və səlləm bu duanı eləyib. Heç kimsə özünə nədir? Arxain olmasın. Mömin gərək bu duanı dilindən düşürməsin. Sabit olma Allahın əlindədir. Subhanallah. Ona görə də biz düşünsək ki, sonumuz necə bitəcək? Allah qorusun. Birdən pis bitsə, nə olacaq? O zaman insanın qəlbinə deyil, qorxu gələcək. Baxın, deyək ki, Allah təala Quran-ı Kərimdə bu ayə həqiqətən də Allahdan qorxanın, qəlbində iman edənin qəlbini titrətməlidir. وَلَوْ تَرَا اِذْ يَتَوَفَّ الَّذ۪ينَ كَفَرُوا الْمَلَائِكَةَ يَضْرِبُونَ وُجُوهَهُمْ وَأَدْبَارَهُمْ Ey Məhəmmədli, bir görsəydin, deyir. Kafir olanları mələklər canını alarkən, onların üzlərindən, yanlarından vura-vura canlarını alırlar. Hələ ölüm anı belə onlar əsab gözləyir. Mələklərin vurması bilirsin, nə deməkdir. Və onlara belə deyirlər, o yandırıcı cəhənnəm əzabını dadın.
Onunla müjdeli. O azab Allah her de hardadı? Kebirde. Subhanallah. Yani rahat alınmır can. Kafirlerin canı rahat alınmır. Asilerin canı rahat alınmır. İnsan her zaman pis sonludan korkmalıdır. Hamımızın günahı var. İbn-i Qeyyim qeyd edir ki, elə insanlar gördü ki, hayatı boyunda ölüm anında ne kadar la ilah kelimesini qeyd etdi, la ilah kelimesini deyə bilmədilər. Birisi var tacir, ticaretine göre Allah'ı unudub. Yani namazları vaxtı vaxtında qılmayıb. Namaz qılan olur, söhbət getmir kafirden. Müslümandan söhbət getir. Ama namazları unudub, vacibler unudub, ticaret dünya. Ölüm anında deyirdi ki, la ilah kelimesini dinə, hələ hesab edirdi. Falan kese falan borcum var, falan kesen falan mal alınmalıdır, falan kese falan kadar verilməlidir. Elə deyir, canını tapışırdı deyir. Başka birisi var idi, ömrünü harada keçirmişdi? Hamamlarda deyir. Keçmişler oldu mu hamamlar? Yani ömrünü vaxtını orada sərf edib. Ölən vaxtında la ilah kelimesini deyir ki, mən hamamın yolunu göstərir. Deyən la ilah kəlməsini dinə, deyir bir qədər şərab süzün. Niyə ömrünü şərabla keçirir? Birisi de la ilah kəlməsini dinə, deyir ki, mahnı oxuyurdu. Ömrünü mahnı oxumanla keçirir. Allah unudanların sonu budur. Birisi de deyirlər ki, la ilah kəlməsini dinə, deyir ki, şahı ver, fili çek, şahmat oynayır deyir. Ömrünü şahmatdan keçirib deyir. Ölüm anda la ilah kəlməsini dinə, deyir ki, şahı belə sür, falan belə sür. Şahmat oynayır deyir. Niye ki önünü bununla keçirir? Yani Allah'ı unudub, vaciblerini tərk edib, vaciblerine kusura yol verir. Gününü bununla keçirir. Domino oynayanlar buna həsr eləmək olar, olar. Gününü keçirənlər buna da, onlara da gelir. Mücəlləsəsi salihin, ona göre de insan qorxu gəlməsi neyle məlidir? Salihlərlə oturmalıdır. Elm əhliyle, təqvallarla oturmalıdır. Çünkü onlarla oturanda sen onlardan Allah korkusu, güzel terbiye alacaksan salihlerden. Ama fasıklarla oturanda onlar sen Allah korkusunu uzaklaşacaklar. Ancak ne de? Fisk. Gedey ne bileyim falan şey oynayan, falan şey vaxtımız geçirir, içki şey, haram falan. Ona göre salih dostu, insan bakmalıdır kimle dostluq edir. Altı buyurur Kur'an-ı Kerim'de وَاسْبِرْ نَفْسَكَ مَعَ الَّذِينَ يَدْعُونَ رَبَّهُمْ بِالْغَدَاتِ وَالْعَشِيِّ يُرِيدُونَ وَجَهَ O kesler ki Allah rızası için Allah da kime buyuruyor? Peygamberimiz sallallahu aleyhi ve selleme. Allah'a seher akşam dua edirlər. Yani salih emeller görürler. Deyir onlarla beraber ol. Səbirli ol. Subhanallah. Yani o bir fasıklarda deyir. Heç bir nedir fayda yoxdur. Ona göre deyir ki salih insanla oturarsan o insanların kalbinde bir ne var? Bir yumuşaklık var, rahat var. Çünkü orada Allah'a xatlama işleyeceksen, zikir işleyeceksen ve kalbin rahat olacak. Hemçinin deyir ki Qiraətu siratul xaifin. Allah korkusunu insan özünde hasıl etmək için deyir, Allah'tan korkanların hayatını oxuyundur, sirası. Çünkü onların o salihlerin hayatı nədir? Bizim için nədir? Bir ibrətdir, subhanallah. Neye göre? Çünkü her zaman nədir? Qorxardılar. Baxın, Ebu Bekir Siddiq her zaman dilinden tutardı. Deyirdi, bu dildi bizi. Başka şeylere sövk edin. Yani Allah korkardı. Qeybətdən çekinirdi. Dilini tutardı. Subhanallah. Bakın deyir ki, Ömer Mülxattab ölüm anında ya leyteni ne olardı deyir. Bu dünyaya gelmezdim. Bir ağaç parçası olardım deyir. Neye göre korkurlar? Ahiretten hesap var. Subhanallah. Ya leyte no, anam beni doğmayardı deyir. Subhanallah. Unutulmuş biri olardım deyir. Tanınmazdım deyir. Korkublar. Subhanallah. Ona göre de salihlerin hayatı böyle olur. Bakın deyik salihlerden birisi. Lev nâle münâdi minessemâ. Semadan bir ses gelsin, nida gelse. Desek innekum dâhirun al cennet. Hamımız cennete gireceksiniz. Bir neferden başka. Deyir o bir nefer ben özümü sayardım deyir. Bu kadar korkumlar. Ama bunlar biziz kimlerdi? Salihler. Sahabeler. Yani Kur'an hafizleri, hadis hafizleri. Bütün dünya ilmi yayanlar ama korkurlar. Hiç kimse özüne güvenmir. Ama zamanımızda 2-3 tane birisi kitap okuyan kimi deyir ki, ben alimim. Subhanallah. Hatta cemaati təhkir edir ki, mənə qədər de kitap okumusam deyir. Vay vay vay, ne kadar kitap okuyur. Və yaxud da baxın, deyir ki, İbn-i Məsud, vadiddu, enni izə mittu, ləm ubrəz. Yani arzu edirəm ki, mən öləndən sonra dirilmeyeyim. Niye korkur? Kim? Abla İbn-i Məsud. Cennetle müjdelen sahabeler. Biz kimi?
Subhanallah. Baxın deyir ki, İbn Abbas ağlamaqdan deyir, yanağında iki tane qara xətt var idi deyir. Nədir? Çox ağlamaqdan deyir, subhanallah. İbn Abbas, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm üçün dua eləmişdi. Allahım buna dini öyrət, dində fəqih elə, təfsir elmini öyrət. İbn Abbas kimdir? İbn Abbas, subhanallah. Amma bununla bərabər nədir? Qorxardılar. Baxın, deyir ki, Ayşə anamız bu hədisi oxuyanda, Ayşə anamız kim? Ayə oxuyan. Peyğəmbərimizin zövcəsi. Həm bu dünyada zövcəsiydi, həm də axirədə cənnətdə zövcəsi. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ölümündən əvvəl onu da Ayşə anamıza müjdəliyib. Nə demişdi? Dünya və axirətdə zövcəmsən. Nə deməkdir? Cənnət əhlisən. Fəmənnəllahu əleynə və vəqənə əzabəs-səmum. Cənnət əhli belə deyəcək. Ahirette, cennete girenden sonra. Allah Teala bizlere nimet verdi ve bizi cehennem azabından korudu. Rabbi munne aleyye, ey Rabbim, bana nimetlerini ver. Beni cehennem azabından koru diye dua ederdi diye. Cennetle müjdelenir ha. Demirdi artık ben cennetle müjdelenmişim. Subhanallah. Hatta Allah Teala'nın peygamberimiz olsun vasıtasıyla cennetle müjdelediği o 10 tane eşara mübaşşirin korkardılar. Niye göre? Hiç zaman öz insan öz nefsine dedi. Əmin olmaz, arxain olmaz, artıq mən xilas oldum, artıq mən belə filan filan, subhanallah. Baxın, nə deyir Əbu Ubeydə, radiyallahu, Əbu Ubeydə. Vədiqdü ən nikəm şün. İstədim ki, mən deyir, bir qoyun olum, fətəbəhəni əhli, ailəm məni kəsərdi, sonra deyir, ətimi yiyərdilər deyir, heç bir şey qalmazdı məndən deyir. Yəni, Allah dərqahına gedəcək deyir bir gün, subhanallah. Baxın, deyir ki, İmran ibn-i Hüseyin, cənnətlə müjdələnlərdən birisi. Ləvadid ənnikun duramədən. Kül olardım, deyir. Küləy məni soğurub aparardı, deyir. Subhanallah. Bu sözlər nə üçündür? Allah qorxusu, subhanallah. Baxın, deyir ki, Əbu Hüreyrə radiyallahu, biz ondan gələn rivayətləri oxuyuruq, bəlkə də sonra oturub nədir, gülürük. Deyir ki, bu hədisi oxuyanda, Əvvəl fələfətən tusa'aru bihimun nər. İlk cəhənnəmə atılan şəxslər hədisi rivayət eləndədir, huşunu itirib yıxılardır, deyir. Əbu Hüreyrə, Peyğəmbərimiz s.ə.v-in dua etdiyi və ən çox hədis rivayət etdiyi, hifz etdiyi. Qorxardır, deyir, subhanallah, la ilə ilə Allah. Deyir ki, Ömər ibn Əbdüləziz, bir gün həyat yoldaşı Fatıma ondan soruşur, Ömər ibn Əbdüləziz, yəni ən adillərdən birisi, dörd xəlifədən sonra nə deyirlər? Ən adil xəlifələrdən birisi, subhanallah. Fəqalə bi səvdin həzinin. Deyir, bugün deyir, belə dedi, deyir. İnni əxaf, inni əsəyt, Rabbi əzəbə yəvmin azim. Mən o gündən qorxuram ki, deyir, Rəbbimə asa olsam, deyir, o əzəmətli gündən. Hətta bu ayəni deyəndən sonra, deyir, həyat yoldaşı ağladı, deyir. Deyir ki, Allahım, onu da cəhənnəm əzabından qorur, subhanallah. Həm Nəyə görə baxan, ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, kimdir Allahın vəli qulları? O əlləzinə izə zuru'u zükirallah. Onlardır ki, Allahın vəli qulları, insanlar onları gördüyü zaman deyir, Allahı xatırlayarlar. Yəni, sufilərin vəliləri yox. Onları görəndə adam şeytan yadına düşür. Həmçinin insanı qorxu gətirir, nədir? Simə-əl-vəid. Hər zaman təsirli xütbələr dinlə, dərslər dinlə, subhanallah. Yəni, bundan istifadə elə, həyatını boş keçirmə və ən əzəmətli də hansıdır? Ədua, dua eləmək, subhanallah. Çünki dua nədir? İnsana bütün xeyr qapılarını açar. Hər zaman deyir ki, Allahım, sən məni səndən qorxanlardan elə, təqva sahibi elə. Baxın, deyir Peyğəmbərimiz salsan, belə dua edədi. Rabbi əinni, ey Rabbi, mənə yardım elə. Və lə tu'in aləyyə. Məni əleyhimə kiməsə yardım etmə. Vansurni, məni qalib eylə. Və lə tansur aleyyə. Mənim üzərim kimsə qalib olmasın, yəni düşmənə qarşı. Vamkurli, yəni mənə düşmənçi edənlərə hilə qur. Və lə tamkur aleyyə. Düşmənlərim yəni mənə hilə qura bilməsinlər. Vəhdini, mənə hidayət ver. Və yəsdiril hudəli, mənə hidayəti yaxşılaşdır, yəni rahatlaşdır. Vansurni alə mən bəğə aləyyə. Mənə zülm edənə qarşı mənə yardım eylə. Rabbi cəlni ləkə şəkkəran. Allahım, məni sənə çox şükredənlərdən eylə. Baxın, nə gözəl dua. Ləkə zəkkəran. Sənə çox zikredənlərdən eylə.
Leke rahhaben. Senden çok korkanlardan eyle. Leke mitva'en. Yani sana karşı çok itaat edenlerden eyle. Leke muhbiten. Sana dönenlerden eyle. İleyke evvâhen muniben. Munib yani tez. Allah'a kaydanlardan eyle. Rabbi tekabbel tevbeti. Ey Rabbim tövbemi kabul eyle. Vaksil havbeti. Günahlarımı sil. Ve ecib da'veti. Dualarımı kabul eyle. Ve thabbit hücceti. Ben yani hüccette hakkı çatırmada sabit eyle. Ve şeddid lisani. Yani dilimi danıştığımı insanlar anlasınlar. Vahdi kalbi. Kalbime hidayet eyle. Bakın Peygamberimiz olsun ne dedi duaları. Allah'ım iksimler min haşyetike. Allah'ım sen bize korkundan pay ver. O korku ki ma yahul beynene ve beyne ma'asik. O korku ki günahlana senin aranda nedir? Maniyedir. Subhan. Allah'ım in es'elükel haşyetike fil gaybi ve şehade. Allah'ım gizlide başkarda senden korkmağı dileyelim. Bu Peygamberimiz sallallahu aleyhi ve sellem neydi? Dualarıydı. Subhanallah. Hemçinin nedi? El-ibti'ad en-mevani'il-khauf. Hemçinin uzaklaşmak. Korkuya mani olanlardan mani uzak. Nedir o? Misal için. Kel-ma'a, kel-asi. Asi insandan. Hubbu-dünya. Dünya sevgisi, dünya nimetlerine aldanmak. Pis insanlarla dostluk. Gaflette olmak. Bunlardan uzak ol. Çünkü bunlar hamısı nedir? Allah korkusuna mani olur. Ona göre bak dualarda da Peygamberimiz sallallahu aleyhi ve sellem'in duaları nedir? Allah'ım senden korkanlardan eyle diye Peygamberimiz sallallahu aleyhi ve sellem neyin yerdi? Dua ederdi. Ümumiyyətlə dua ederken insan gelir öz acizini etiraf etsin. Bakın Peygamberimiz sallallahu aleyhi ve sellem'in hadislerinden çıkan dua. Yani bunu hadislerde gelip geçen defa çok hoşuma geldi. Mekke məscidinin imamlarından birisi bu duanı hatırlattı. Deyir ki, yəni, Peyğəmbərimiz salsanəmdən nasıl olaraq belə gəlmir. Sadəcə toplanıb. Şərt deyil o duanı olduğu kimi oxumaq. Yəni, o mənada da oxuya bilərik. Nə deməkdir o? Allahümə in ətəbarra min havlu və quvvəti. Allahım, mən öz gücümə, qüdrətimə arxalanmıram. Əltəci ilə havlikə və quvvəti. Sənin gücünə, qüdrətinə arxalanıram. Nə gözəl dua. Yəni, acizlik, etiraf. Allahım, mənə yardım eylə. Mənim əleyhimə kimsəyə yardım etmə. Yəni, düşmənə qarşı. Vəhdini, mənə hidayət ver. Və yəsrül hudəli, mənə hidayəti rahatlaşdır. Yəni, müsəlman gələ nədir? Belə duaları dilindən düşürməsin. Yəni, belə duaların Allaha yaxınlaşarsa, Allah tərə onu eynəyər, bu məqama, bu gözəl dərəcəyə yetişdirər. Uca Allah tərə sonumuzu gözəl eyləsin. Allah tərə qəlblərimizə o qorxu ibadətini versin, qəlbi ibadəti versin. Uca Allah Teala günahlarımızı bağışlasın. Uca Allah Teala bizleri günahlardan korusun. Uca Allah Teala sonumuzu gözəl eyləsin. Uca Allah Teala bizleri ibadet üzərinə, haqq üzərinə, şahadət kəlməsi ilə, gözəl sonluqla bu dünyadan köçməyi nəsib eyləsin. Çünki kim bu gözəl sonluqla köçərsə, ən xoşbəxt insandır. Gözəl sonluq bilirsiniz nədir? Bir insanın həyatının qısa xronikası. Yəni necə yaşamışsansa elə də öləcəksən. Günahlarla yaşamışsan, günahla öləcəksən. Yaxşı yaşamışsan, ibadətlərlə yaxşı köçəcəksən. Və o gözəl sonluğa görə nədir? Ən böyük nədir insan üçün müjdədir. Bu dünyadan son hansı əməl üzərinə bu dünyadan köçəcək. İnsan var, yəni dua, zikir, ibadət və yaxud da ki günahlardan uzaq sabit. İnsan var, özümüz həyatda görmüşük. Birisi içkiçən yerdə, birisi zinada ölür, birisi nə bilim günah üzərinə, birisi lənət üzərinə. Estağfurullah, Allah qorusun ki, bir insan Allah dərgahına elə gedəcək. Yəni, insan hansı əməllə ölübsə, ahirətdə elə diriləcək. Zina, içki. Düşünün, Allah dərgahına eləsi var, ağzında sigaretlə gedəcək. Niyə sigaretlə ölüb? Qəliyanla ölüb. Zina ilə ölüb. İçki ilə ölüb. Lənətlə ölüb. Söyüşlə ölüb. Yəni, insan necə ölürsə, o əməllə diriləcək. Düşünün, Allah dərgahına o çirkin əməllə getmək. Allahım, sən bizim sonumuzu gözəl eylə. Allahım, sən bizi şəhadət kəlməsi ilə bu dünyadan köçməyi nəsib eylə, günahlarımızı bağışla. Bu elm məclisinin sonunda Allahım, sən biz aciz qulların da bağışladığın və mələklər önündə fəxr etdiyin qullar sırasına daxil eylə.
Allah'ım, dünyasını dəyişən valideynlərimizi məkanı cənnət elə, həyatda olan valideynlərimizi iman, hidayət üzərinə elə, ömürlərini uzun elə, xeyli bərəkətli elə. Allah'ım, övladlarımızı salih qullarından elə, övladı olmayanlara salih övladlar bəxş elə. Allah'ım, ibadətlərimizi qəbul elə, dualarımızı qəbul elə. Kimin nə sıxıntısı varsa Allah'ım sıxıntısı aradan qaldır. Ruzumuzu bol bərəkətli elə. Allah'ım, ailələrimizi gözəl elə. Sən bizim vətənimizi qoru o məkir düşmənlərinin hilələrindən, fitnələrindən, fəsadlarından. Allah'ım, kim ölkəmizə qarşı fitnə, hilə, fəsad qurursa, Allah'ım onları öz fitnələrində, hilələrində həlak elə. Allah'ım, düşmənlərimiz üzərində öz gücünü, qüdrətini bizlərə göstər. Amin.